Azərbaycanın səhiyyə qurumları ölkədə koronavirusun omikron ştammının aşkarlanması ilə bağlı əhaliyə müraciət edib. Xəzər Xəbər xəbər verir ki, Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin yaydığı birgə məlumatda deyilir. Vətəndaşlarımızı yayılan yeni ştamdan qorunmaq üçün ikinci dozadan və yaxud xəstəliyə yoluxub sağaldıqdan 6 ay sonra qoruyucu immunitetin səviyyəsinin azalmasını nəzərə alaraq, bədənin anticisimlərini yenidən yüksək səviyyəyə çatdırmaq üçün gücləndirici doza ilə peyvəndləməyə çağırır. Vaksinasiya ilə yanaşı xüsusi karantin rejiminin qaydalarına da riayət olunmalıdır. Fiziki məsafənin saxlanılması, maskalardan istifadə və əl təmizliyi kimi qaydalar virusun variantından asılı olmayaraq xəstəlikdən qorunmağın və normal həyata qayıtmağın yeganə yoludur. Səhiyyə Nazirliyinin baş infeksionisti Təyyar Eyvazov deyir ki, adi PCR testləri vasitəsilə şəxsin yalnız koronavirusa yoluxub-yoluxmadığını müəyyən etmək mümkündür. Yəni alfa, beta və omikron ştamlarına yoluxmuş insanın PCR testinin nəticəsi müsbət çıxır. Kimdəsə COVID-19-un dəqiq hansı ştamının aşkarlandığını müəyyən etmək üçün laborator analizlər tələb edilir.